Gənclərin məşğulluğunun təmin edilməsi, onların sahibkarlıq fəaliyyətinin dəstəklənməsi qarşıda duran başlıca vəzifələrdəndir. Bu fikirlər Bakı Dövlət Universitetində düzgün peşə seçimi, gələcək karyeranın təməlidir mövzusunda keçirilən təlimdə səsləndirilib. Tədbirdə ali və orta ixtisas təhsil müəssisələrinin tələbələri, ordudan təxris olunan işsiz və iş axtaran gənclər iştirak ediblər. Təlimdə bu sahəyə diqqətin daha da artırılması, gənclərin əmək bazarında daha çox tələb olunan peşə və ixtisaslar haqqında məlumatlandırılmasının əhəmiyyətinə danışılıb, gəncləri maraqlandıran suallar cavablandırılıb. Dövlətin isə yəni sürətlə dəyişir, inkişaf edir bizim ölkənin. Əhalinin əhəmiyyətli hissəsini təşkil edən gənclər ölkənin əsas innovativ potensialını və əmək resursudur. Ali təhsil ocağını bitirən gənclərimiz ilbəy sayının artdığını nəzərə alsaq, gənc mütəxəssislərin bilik və bacarıqlarının səviyyəsini əmək bazarına uyğun olaraq, eyni zamanda işə götürənlərin istəyinə uyğun olaraq cavab verməsi üçün bu kimi layihələrin həyata keçirilməsi bugünkü günüm üçün aktualdır. Nəqliyyat fakültəsində təhsil alıram, nəqliyyat mühəndisiyəm. Buraya gəlməkdə məqsədim və tələbələrimizin gəlməsinin məqsədi öz ixtisasları üzrə təhsil aldıqları peşə seçimini daha yaxşı, uğurlu və keyfiyyətli olması diləyi ilə gəlib iştirak edirik.